Değerli izleyicilerimiz, Şehri Gündem programı olarak Azerbaycan Naftalan'dayız. Gold Naftalan'a konuk olduk. Yanımızda Anar Bey var. Merhabalar Anar Bey. Merhaba, hoş gelmişsiniz. Teşekkür ederim. Sizleri tanıyabilir miyim? Ben Doktor Anar, Gold Naftalan Oteli'nin baş hekimiyim. Yani bizim bu otel hakkında yəqin ki məlumat istəyərdiniz. Otelimizin deməli əsas mən tibb barədə məlumat verəcəm sizə. Tətbiq olunan müalicə bazis terapiya bizdə naftalan vannasıdır. Yəni bu balneoterapiyaya aiddir. Naftalan vannasından yanaşı qonaqlara bizdə fizik tədavi uygulanır inşallah. Fizik tədavinin yəni hər bir növü bizdə var. Yəni cihazlarımız müasirdir.